Sanıram siz şəxsi şeydən mən Cəmaləddin Mehdiyev əziz izləyicilər. Nəzərinizə çatdırmaq istəyirəm ki, Adnan çempionatı, 10 liqası, Adnan futbol turniri meydanda isə mübarizə aparıldı komandası. Rəqibi isə Dinamo Laçın komandası isə 4-0 ikisidən sonra, amma ikinci hissənin əvvəllərinə çox əla başladılar. Dirək və şans qapıcı şans getirmədi hər halıyla. İndi pressing var. Alınmadı. Ayda pozuntusu cəlmə zərbəsi. Nəriman, bu nöqtələrdən yaxşı fərqlənmək keyfiyyətləri var. Qapını görən, hiss edən ayağı var. Cəfərdən ibarət canlı sərt. Çevriləcək mi? İki nəfərdən ibarət canlı sərt istəyib. Gəlmə zərbəsi. İşarə gəldi. Zərbə və gözəl bir gol. Nəriman Ağazadə demişdim axı onu. Qapını görən və hiss edən ayaq var. Bu da Subut. Hesab 4-1 olur. Sonrasında fərq azalır. Bir əla zərbə Nərimandan isə möhtəşəm idi. Lazımdır. Yapış ona. Korpuza atın. Yusuf qaçın var. İsmail. Nur, İsmail. Meydan tənsil edən Şimovdan. Mustafayev. At yere, at yere. Uzun şansı. Ramiz. Daha bir dəfə top, bir daha meydan tərk edir. Ömer getmə. Hakan var, İsmail. Mütənib ikinci hissənin əvvəlləri yoxdur, İvan hücuma atılıb. Yerimizə. Həqiqətən də zəif bir heyətə malik deyil. Uzun şansı, top meydan tərk edir. Şimov. Bir də. Yusuf. Dəymə. İləliyə. Uzun şansı. Uzuma atılacaq indi. Ara ötürməsi təhlükəlidir. Ayağa qalxdı hakim. Uzun gəldi. Uzuma atılar Dinamo Laçın komandası. Ötürmə lazımdır. Burada Cinaha İsmail. Ağzına Onur. Top meydandadır amma topu itirir. Uzun şansı. Novruz yatma. Uzuma atılmaq lazımdır. Koyma sönsün. Çevirir. Koyma sönsün. Sönsün Məhmədəlini gör. Yaxşı. Sönsün Məhmədəlini gör. Yaxşı. Yan xəttdən toplarına daxil edilməlidir indi. Edilir də. Oyna Məhmədəliyə bax. Oğuz getdi.
Bravo. Allah. Vurabilirsin. Allah. Uzun şansı və top meydanı tərk edildi. Bakmışsan da var. Oynamak istiyorsan. Uzun geldi. İsmail. Olur. Bir şey elədi olur. Sen oynamak istiyorsan. Haydi. Başla bile. Açı. Yerindədir. Bravo Rasim. Mehmet Ali. Karşı. Resim var. Bas. Çevirilsin aha. Onur. Onur. Təşvi açınaydı. Həmin nöqtədə. İndi Dinamo Laçın komandası. Yəni həkdən topa daxil etməlidir. Dedim Rasim'de. Davat saklı. Soğuşturmalıdır. İndi meydandadır. Başladım. Ramiz. Yan xətdən topa daxil edildi. Qapıya sərbəst Seyid Vəlizadə. Əlindən gələn edir. Daha nə etməlidir? Daha nə cür etməlidir? Edəcək ən gözəl şey edir. Qapısına dayanır. Keyfiyyət olaraq keyfiyyət ortaya qoyur amma komanda ulaşdırırsa müdafiədə səhvə kifayət çox yol verilir. O gəlir Nəriman. Günah boşdur. Qapıya da sərbə alınmadı. Blok gəlir və top meydanı tərk edir. Mehmet. Hareket sen davana. Ozayev. Ağayev! Belə şansı nə deyəsən? Belə şansı nə deyəsən? Deyəsən ən gözəl sözü direğin səsi deyir. İsmail Eşimov qoparır nəhayət o qolu. Dirəkdən çarptı. Noruz Ağayevin zərbəsi çox mükəmməl idi amma İsmail Eşimov nəhayət o qol vurur. 4-2 hesablasan fərq 2-yə düşür. İkinci hissədə 2 qol. Hələ ki Ulus komansı fərqinə bilməyib. Əvəzində isə Dinamo Laçın fərqlənib. Ən azı 3 dirək xatırlayıram. 300% epizod xatırlayıram ki Derman. Derman. Yolunu salsatçı. Oynak rakibi. ya xətdən top oyuna daxil edilməlidir. Sizden de arkasında. Digər winger sol cinah. Üçüncüsü Geçme İsmail. Yunus Sərif. İkincisi Osman Şeyhan Zafarcı Osman. Belə Ağlasan, ağlasan. Geldi. Onunla birgə də Ali Mahmudov fərqli. Ay İsmail. Biz gel gel oğlum. Niye göyle? Asadə. Ömer biraz mısın? Xəttə boya daxil bir Osman çatmadı. Sık. Önden sık. Rəqam. Akılay kimi yaxşısan. Dur Ömer. Oyuncu tut. Sık. Erman sen yok. Presi lazımdır. Erman. Bir qədər ayaq saxladı rəqəm. Əmrəl. Alınmadı. Rəqam. Sende. Sədvəzadə. Noruz Ağayev. Ramiz. Ramiz gitme işte. Gülə vuraraq meydandan sarır. Geldi İsmail. Əmrəl. Əmrəl. Çətin bir vəziyyətdə idi, ötürmə etməyə bacarır. Tez başla. Rəqam. Mərkəzə doğru ötürmək Seyas. Oyma pas versin. Ali Mahmudov. Oyma pas versin. Bravo. Cabrosla. İşte Abdullah Emetov. Yanında kaçma İsmail ayakla. Osman. Meydan tərk edir indi. Bir dakika bak. Bir dakika bak.
Seyit. Pas oyna. Osman. Kimə? Yunis. Yunis. Seyit ama Ömer Mehmet olsun. Havaya topu, blok koy topa. Kirpilər, hücum şansı. Təhlükə olmaq lazımdır. Osman. Ehtiyatlı olmaq lazımdır bu təhlükəli hücum qarşısında. Ramiz koyma pası. Hayır, Yusuf Ayf daha doğrusu. Ramiz sende. Hemen yoklayabilirsin. Ramiz. Rəfa. Pas oyna. Şansı. Karşıla. Presin lazımdır topu almaq üçün. Seyit. Eksili var. Yunis. Yunus. Pasın değil sana. Yunus. Seyit ve top ilan terk edir. Pasın değil. Uçsun sakla. Seyit. Topa geç İsmail. İsmail. Geçti sen de. Ele çağır. İştiraf eleme. Üzdü. Gel eşka priyotu gel. Pressing lazımdır. Onur. Pressing lazımdır burada. İki futbolçu məncə. Onur. Bir qədər təzyiq atırıb ən azından fərqi Gel Yunus gel. Alınmadı. İcra atılacaq. Təhlükəli epizod. Nabızağın içinde. Karşıla. Qapıya da sərbə və top toralanır. Sen aparmasaydın o vurabilirdin. Sərbə. Sonra da 5-2. Uzaq küncə göndərir. Sen pas ver elə durup bakırsan. Sağ dünya sonra göndərir. Başlayın da bala. 2. Bu Neriman başlasın. Sır. Kırı. Hücum şansı. Ha kardeş çölüm diye göstersen ki ona. İləriyə. Şimov. İkinci səndə atıb yarılamışıq. Şimov. Top Abdullah, meydan tərk edir. Abdullah. Küncər və olacaq. Gör sen kabağa vurur düzdü. Bura gelme get buraya orada. Top gelecek sana. Nabız bayakçın ele de. Gel ele de. Osman gir seri. Sen gel. Cabra. Küncər və səy. Corner. Getirməklə başladılar. Sen gel bak. Ha Yunus'a bırak. Top. Bravo Gəldi içəri dirək hücum. Yunis topladı. Çöpaz. Əliyev sağ zahdan irəliyirdi. Saxladı. Mərkəzə doğru ötürmə. Fəaliyyət Hücum saxladı. şansı. Novruz Ağayev. Cəfərli. Daha rahat oynamaq olardı. Təhlükəlidir epizod. Osman. Əmrəl. Uzaqlaşdıra bilmirlər. Müəfidən çıxarmaq lazımdır. Ne söyle başkan? Ne sigorda çene? Novruz. Yunis. Yunis. Qapıya zərbə Seyid Vəlizadə. Bu günləri ən yaxşı çıxışlarından biridir. Aslında 5 qol görüb amma həqiqətən möhtəşəm cəhdlərin qarşısını kəsib. Ne dedi teyze? Ben topsak değmez sana. Ben de oturdum da bana. Hücum şansı. Rəfa. Mayma. Qoyur. Rəfa topladı. Mərkəzə doğru ötürmə. Təhlükəlidir bu da. Növbəti qol 6-2 oldu hesab. Bravo bravo. Komandalar hələ 2 dəfə ikinci set fərqləniblər. Ümumi hesabsa 6-2-dir. Ulduz komandası hesabı möhkəmlədir, böyüdür. Lehinə. Görünür ki, Штраф не делай. barışmayacaq. İsmail. Şimov. Qaydan top. Yaxın olmaq lazımdır topa sadəcə. Sen. Belə qeyd edək. Abdullah gel. Gözləyirlər. Çox günləri. İmkan Baxın, diqqət yetirin ki, bütün mövqeylərdə boşdur. Yunus git de. Sanki Osman. Hayvin dilində şey, küsüblər oyundan və Seyid Vəlizadə. Abdullah top sana gelecek Abdullah. Dur arkada. Vəlizadə. Yere sal. Yere sal topu. Ayakla da öyle saklıyorsun. Osman oradan yok. Geçsene pası. Novruz. keçmədi. Rəfa. Sink. İsmail Şimov boşluqda idi. Cahangir. Seyid Vəlizadə. Lazım değil. Pas oyna. Vəlizadə. Abdullah. Qarşılayan var. Yoklan işka. Abbas çocukların geçsin. Qapısı. Vuruş olmalıdır indi.
Pas oyna. Düzdür, pas oyna. Pas oynayaq. Görsən, Abdullah top sənə gəlir ancaq. Zərbə gəlir. Həşimov! Abdullah, vururlar Qapı qabağa. sövdü ki, Lazım sevilməli. deyil, orada qal. Zərbələr dəf etməyi bacarır. İsmail Həşimov. Qara göndərə bilmədi. Ravan, oyuncu tuturur. Grup böyle olur. Lan buradan bak. Osman, gir içeri. Hani yan kadar. Hadi hadi. Sen futbola bakırsan ha. Sual verir mesela. Ebiyo koy başlasın. Koy başlasın. Perviz müəllim. Hadi sen size futbola bakın ha. Başla, başla. Böyle kanunu öpeceksin ha. Ürəklərdə ne var? İkinci zərbəsi. Dirəyin dibinə. Əmrəl. Olmadı. Yapıştır karşıya. Bravo Abdullah, bravo. Şimdi- Gör sen pasla oynayabilirsin. Sezona gələcək. Osman Abdullah. Aslan. Öyle Abdullah içeri. Saldı. Götürmə, Abdullah. Abdullah. Milan tərk edir. Ravan özü. Rəfa. Top Seyidvəlizadədə. Dur arkada. Sözsüz onun Yere sal. ağlı oyunu deyə bilərəm ancaq. Bravo. Ancaq o ancaq. Ancaq o ancaq. Qapıya da zərbə. Bu da 7-2. Seyidvəlizadə qapısına gol görür. Seyidvəlizadə. Rus komansı 7-ci qolu. Gel. Qapısından göndərir və bu da 8-2. Ayıla bilmir. Ayıla bilmir. Bilmir. Futbolu istəyirəm səndən. Ayıla Göstər bizə bilmir. pasla. Oradan pasla çıxırsan. Görsən? Ayıla bilmir. Oradan gördüğün steyk oynadı. Ayılmır. Abdullah. Ayılmaq da istəmir. Steyk oynadı çıxdı. Burada gol vurdu. Qəflət yoxsunda da sanki. Nəriman. Abdullah. Onur oyna. Ver pası. Əməl. Tələsmə, geri. Qapçı. Alişka. Srazu, Yunus. Bravo. Alişka. Verse. Onur. Hara gelsin. Ver verse. Osman sökdü. 3-1'ədir. Pas oyna. Bizim şansı təhlükəlidir. Epizod. Çox təhlükəlidir. Osmanın bütün reydləri təhlükəlidir. Sonra gol maşını var. Dört top sarıklarda. Alişka. Tut da. Yunus şurada. Tut da. Sekiz işlirsən. Yere sal topu. Topu yere sal. Yüzdü. İndi. Üzüm şansı. Sadece iki. Təəssüf bu günləri mən Dinamo Laçından daha şahanə oyun gözləyirdim, amma onlar təəssüf ki, mənim inancımı yoxa çıxartdılar. İnanıram ki, düzələcək bu şey. Yaxşı olacaq, amma halbuki Ravana bak. bu epizodları nəzərə tutsaq, o vəziyyəti götürsək ki, yəni Laçın komandası normalda belə futbol oynamır, amma bu günləri onların bu futbolunun şahidi olmaq həqiqətən məni üzür ki, daha güclü heyətə malikdir, Ravan. daha Ravan. inamlı heyətə malikdir. Amma hesabsa bunu demir. Ayaklar içiyle. Bunu demir. Demir ki, demir. İləliyə. Gol. Pas. Pas. 1-2. Bravo. Divar ötürməsi gəlir.
Qapıya da zərbə. Bu Abi da futboldu Osman, görsən. 9-2 oldu hesab. Darmadağına doğru gedirik. İşin rəngi dəyişilib. İki rəqəmli hesab ola bilər. Osman, Osman, ged arkaya. Ged arkaya, Revan'ın yerinde oyna. Reva, çık kabağa. Soldan, sağdan müdafiəçi oyna. Belə bir hesab. Dinamolaşın məğlub olduğunu xatırlamaq istəyirəm Dinamolaşın. Qayda pozulub. Stenka, Reva, Stenka. 9 topu yediyi buraxdığı oyunu xatırlamaq istəyirəm. Kal orada. Sanıram 7 gol 7 gol Eşkal, buraxdı üstü oyunu, aslında. nerede? 9 gol xatırlamaq istəyirəm. Yürü, sen de ged oraya, lazım değil. Ged oraya. Zağayev Amasya komandasından 7-5 məğlub olmuşdu. 7 gol onda buraxmışdı. Və 6-5 hesabı ilə məğlub olmuşdu. Tabak komandasına. O yadıma gəlir, amma Osman necə atılır? böyük məğlubiyyəti 9 top aslında buraxdığı oyunu xatırlaya bilmirəm. bas oynayırıq. Xatırlamaq istəyirəm daha doğrusu. Hər halıyla oyuna qaydaq. Uzun şanslar Zağayev olmadı. Aişka bir paçilay, Aişka bir paçilay мяч. Son 2 dəqiqə yarım. Pressing. Gel Yunus topa. Onlardan heç olmasa bir neçə İtirmə, sənə itirmə. olsaydı. Orada yok Yunus. Zağayev Son mərkəzə də var. Üzdü. Revan. geridə gözləyirdi. Nərman İsmail Əşimov bu anda alınmadı onun. Bu reydi, bu kompaktlığı. Top meydan təşkil edir. Amma etmədi. Osman. Cabra. Sağlandı. Korner üçüncüdən Sağdan müdafiəçi oyna. Üçün zərbəsi. Azərbaycan qollarına ikisinin üçün nəvəsi Gel Osman çıxsaydı. gel. Bir dəqiqə qalır. Hücumun şiddəti nisbətən hesabın şiddəti nisbətən azalardı ki Milyonda korkuca bırakıyor. hal-hazırda isə Çok güzel. Zağayev olmur. Bəzən olmayanda olmur. Onu olmayanda olmur. Sünnəsi bax indi bugünkü Dinamolar sahibdir. Arda gol. Qapıya ben! Gol Revan. vurulur. Bax 3-cü gol. Ömər topu tara göndərir, amma bu golun hansı faydası var? Məmmədov. Adını mən də üzülürəm çünki görmək istəmirəm. Böyük bir hesabı məğlubiyyəti. 9-3. Ömər Məmmədov. Sonuncu saniyələr, sonuncu anlar oyunda. İlk gün zərbəsi sonuncu olacaq. Mehmet Ali kal. Hazır. Zərbəsi. Mehmet Ali arkaya. Amma xeyr, imkan verir. İsmail. Kürmək lazım, çox gecikdirdir və gün zərbəsi. Sonuncu saniyələr. Gün zərbəsi. Standart vəziyyət və İsmail Əşimov. Şöyle zərbə İsmail Əşimov 9-4 edir hesabı. Sadəcə hesab arasında fərqi 5-ə düşürdür. Bu golun belə bir anlamı var. Hələ oyun bitir. Laçın komandası, Dinamo Laçın komandası rəqib olan Ulduz komandasına 9-4 hesab ilə məğlub olur. Ömər reportajını bitirəm. Sağlaşıram sizdən reportaj boyunca şəhərsiz mən Cəmalətin Mehdi. Sağ olun, salamat qalın. Sən dəyərlisin olacaq.